ruhun diyarı olan Naxçıvanı gün çıxanda gəmi qaya, gün batanda isə ağrı dağı bəzləyir. Sanki onlar gözətçidir Naxçıvana. Ordubaz da sözsüz ki, Naxçıvanın gözüdür. Açığını desəm, biz sənətçilər yaman vurulduq bu Pəzməri kəndinə. Bugün Oruz qardaşımızə at verdi, at yəhərlədi. Çıxdıq o dağlara, o şəlaləri gördük. Çox sevindik. Mən istəyirəm, Ordubadın xəritəsini verim sizə. Bir solmayan bahardır. Hər yanı laləzardır. Arazın sahilində gülçiçəkli diyardır. Azanı Sabiri gəz, Dırnisi Vənəti gəz, Kələki Pəzməriyə tapa bilməzsən əvəz. TV-də ol, Narzan iç, Büstən at üstündə keç, Anabatda Gənzədə gülçiçək yır, Nanə biç. Unutma bu dağları, Çeşmələri, yaylağı, Dəstəyin üzünə gülsün ərik bağları. Gəz dolan nəsirbazı, gülsün könlün sazı, ruhunu qoy oxşasın göy-gönün xoş avazı. Bülə, böhrüt, harağa, ilham verir qonağa. Doyunca bax əzim gilən çayda növrağa. Hırs nürgütə yet səfər. Əylislərə sal nəzər, kötənə get qarşına çıxacaq təzə evlər. Ənnəviş, müsnüs yolu, bağbağatdır sağ solu, cənnət, düğünün üstütü, yurdun qanadı qolu. Dörd bir yanı zərxana, ləzzət verir qonağa, mürəbbəsi meyləsi yollanır uzaqlara. Əzizinəm bu ada, bu ünvana, bu ada canımız, qanımızla bağlıyıq Ordubada.